Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı jurnalist Azadlıq qəzetinin redaktoru Rövşən Hacıbəylidir. Rövşən bəy, xoş gəlmişsiniz. Stüdyamızda salamlayırıq sizi. Rövşən bəylə, biz Azərbaycan mediasının durumundan eyni zamanda Azadlıq qəzetinin düşdüyü vəziyyət barəsində danışacağıq. Yenə çətin vəziyyətlədir Azadlıq qəzeti, Rövşən bəy. Bəli, ənənəvi olaraq. Ənənəvi olaraq. Nədir vəziyyət? Yenə öyle ona qayıdı, ənənəvi vəziyyətdir, yəni hakimiyyətin yaratdığı problemlərdir. Həmişə olduğu kimi Azadlıq qəzetinin Azərbaycan nəşriyyatına çap xərcləri və kommunal xərclərdən borcu var, 20 manata yaxın. Bununla bağlı artıq bu həftənin sonuna kimi bizə vaxt veriblər, o pul ödənməlidir. Sadəcə bir neçə dəfə bu hal yaşanıb, eyni məsələ ilə bağlı Azərbaycan Nəşriyyatının Azadlıq qəzetinə qarşı qaldırdığı bu məsələlər. Biz dəfələrlə bunu onlara izah eləməyə çalışmışıq, danışıqlar aparmışıq ki, eyni vəziyyətdə həm də bizik. Bizim sizə borcumuz olduğu kimi başqalarının da, yəni konkret olaraq Qasid firmasının da bizə böyük miqdarda 70 min manata yaxın borcu var. Səhv etmirəmsə, özdə dövlət təşkilatı. Bəli, dövlət təşkilatıdır. Elə onu deyirik ki, siz də dövlət təşkilatı, onlar da dövlət təşkilatı, hər ikisinin sahibi prezident administrasiyası. Öz aranızda razılığa gəlin, heç bizim iştirakımız olmadan həmin pulu köçürsünlər sizin hesabınıza və məsələ çözülsün. Sadəcə burada görünür ki, məsələ heç də borcda deyil. Çünki dəfələrlə, yenə deyirəm, olub bu məsələlər. Məqsəd qəzeti çöktürmək, bütün imkanlarla, bütün vasitələrlə qəzetin çapını əngəlləməkdir. Və salam, başqa burada səbəb yoxdur. Yəni, dəfələrlə bu borc məsələsi olub, istər bizim qəzet, istər başqa qəzetlərlə nəşriyyat arasında bu yaşanan haldır. Olan şeydir ki, borclar yaranır və sonra məsələ çözülür. Bildiyimə görə qasit firması təkcə sizin qəzetin satışına məşğul deyil. Digər qəzetlərin də satışına məşğul. Bəli, onlardan da həmin problemlər yaşanırmı? Yəni, onların da pulu verilmirmi qasit firması tərəfindən, yoxsa ancaq sizin? Yox, yəni problem bütün qəzetlərlə vaxtı ilə olub, amma biz xeyli vaxtı qasitindən əməkdaşlıq eləmirik. Bu borc məsələsi ki, yığıldı, şişdi və onlar borc verməkdən demək olar ki, imtina elədilər. Çünki müxtəlif vaxtlarda müxtəlif təkliflər olub bizlə onların arasında. Daha doğrusu bizim onlara təkliflərimiz olub ki, borcu hissə-hissə, həftədə 1000 manatmı, 2000 manatmı bu. Yəni o deyilən, biz təklif elədiyimiz qaydada onlar ödəsiydilər, artıq heç nə borc yaranmayacaqdır. Sadəcə görünür ki, onlara da belə göstəriş verilib ki, borcu ödəməsinlər və mümkün qədər qəzeti çöksünlər. Eyni zamanda başqa qəzetlərlə də, amma bizim qədər borc olmayıb. Qasidin ümumiyyətlə, indi axı durumu da əvvəlki durum deyil, bu yeni köşklər ki, çıxdı ortaya. Qasidin köşkləri bütün görməli yerlərdən tək-tək adacıqlar kimi bir-iki yerdə qalıb yığışdırıldı köşklər. Köşklər bu təzə köşklərlə əvəzləndi. Qasid əslində bankrot vəziyyətdə olan bir təşkilatdır, belə demək olar indiki durumda. Amma Qasidin də böyük əmlakı var. Yəni, o dəfələrlə bu söhbət olub bizimlə oran arasında. Onlar deyiblər ki, əmlakımızı satanda sizin borclarınızı qaytaracaq. Ancaq nə əmlak satılır, nə borc qaydır. Azadlıq qəzeti tirajına görə ən çox oxunan qəzetlər sırasındadır. Amma digər qəzetlərdən fərqli olaraq, ancaq bu problemlər Azadlıq qəzetində yaşanır. Artıq özünüz də söhbəti başlayan dediniz ki, ənənəvi olaraq. Bu, məqsədli şəkildə həyata keçirilirmi, yoxsa bu sanki sizin özünüzün bir menecerinizin olmamağı səbəbindəndir? Mən... Yaxşı menecerinizin. Aydındır. Yəni, menecer məsələsində dartışmaq olar, mümkündür. Ola bilər ki, bizdə menecerli işi yaxşı qurulmayıb, yaxşı menecerimiz yoxdur. Qəzetin satış məsələləri qaydasında deyil, amma... Dövlət elə bir şərait yaradıb ki, biz o meneceri günahlandıra bilmirik. Çünki dövlət özü imkan vermir ki, biz o meneceri günahlandıraq, onun yaxasından yapışaq. Bunlar hamısı sənin günahlarında. Amma problemlərin hamısı dövlətdən gələn problemlərdir, oradan qaynaqlanan problemlərdir. Yazıqsa, metroda satış məsələsi yığışdırdılar. Yəni, bütün təkcə bizim yox, bütün qəzetlərin ən yaxşı satış yeri metro idi. Hər birimiz metrodan istifadə edirik, səhər işə gəlmək, axşam işdən qayıtmaq. Yəni, adamların ən gür olan yeri metrodur və o metroda qəzetin satışı o baxımdan çox yaxşı idi, effekt verirdi və qəzetlər də yaxşı faydalanırdı və dövlət bunun qarşısını kəsdi. Məraq ki, bu günləri, məsələn, metronun düzdür, bəzi distansiyalarından başqa obyektlərdə yığdırdılar, amma 20 yanvar
Stansiyası istisnadır. O stansiyada bütün ticaret köşkləri, obyektləri eyni zamanda 28'de de həmin vəziyyətdir. Yəni söhbət burada qəzetlərin çöktürülməsindən gedir. Qəzetlərin çöktürülməsindən gedir. Və o sırada da öndə təbii ki Azadlıq qəzeti gəlir. Çünki sırf müxalif mövqeyə görə hakimiyyətlə bağlı bu günləri baş verənləri istər ölkə daxilində, istər ölkə xaricində, istər müxtəlif təşkilatların hakimiyyətdə təmsil olunanların, hətta ailə səviyyəsində adamların biznes strukturları ilə bağlı yazılar, araşdırmalar ki, bunlar hamısı demək olar ki, yalnız Azadlıq qəzetində işıq üzü görür və bunun da nəticəsində bu hücumlar baş verir. Dövlətin yaratdığı problemlərdir, deyirsiniz. Bəs onda niyə digər qəzetlər həmin problemləri yaşamırlar? Yəni, onların səsi çıxmır ən azından. Biz adətən bu vəziyyətdə ancaq Azadlığı gördük. Bəl, yox, elə mən onu vurguladım ki, yəni o ki, dediyimiz yazılar var, araşdırmalar var, istər ölkə daxilində, istər ölkə xaricində həmin araşdırmaları heç bir mətbuat orqanı demək olar ki, çap eləmir. Yəni, hakimiyyətə qarşı layal mövqədə dayanırlar. Onda nəticəsində hücum da istiqamətlənir, yönlənir bir istiqamətdə. Yəni, bayaq özü də dediniz, vaxtilə qəzetlərə hücum olanda hansısa toplaşma olurdu, müqavimət göstərmək, çabaları olurdu. Amma indi tək qalıb Azadlıq. Ona görə də bütün hücumlar Azadlığın üzərinə yönəlir. Yəni, əslində təbii baxmaq lazımdır. Digər qəzetlər necə donanırlar? Özlərini... Digər qəzetlərin dolanışığı əslində bu Kütləvi İnformasiya Vasitələrinin Dövlət Dəstəyi Fondu bir xeyli yardımlar eləyir qəzetlərə. Sizin yardımınız yox? 2013-cü ildən bizə oradan xilas edilirlər, belə deyək, mən çünki əvvəldən o yardımların əleyhinə olmuşam. Buradan da bu kəsilib, yəni? Bəli, buradan da kəsilib. Məsələn, əksər qəzetlərə oradan ildə 120 min manat məbləğində qrant verilir ki, bu kifayət qədər ciddi məbləğdir. Yəni, qəzetlərin indiki durumda az tirajlı qəzetlər üçün böyük məbləğdir və onlar özlərini yaşadırlar. Baxmayaraq ki, məsələn, o qrant söz yox, konkret layihələrə əsaslanmış qrantlardır ki, hansısa işlər görüləcək, amma görülən işlərə baxanda baxırsan ki, orada elə ciddi bir iş yoxdur ortalıqda, verilən pulun müqabilində, qarşılığında. Çünki ənənəvi oradan buradan, internetdən oğurlanmış yazılardır, copy-paste jurnalistika bilirsiniz də, o tipli yazılardır. Yəni, onun nə qəzetə faydası var, nə cəmiyyətə. Əslində, marifçilik qəzeti missiyasıdır və oxuculara nəsə verməlidir. O yazıları istənilən oxucu, istənilən komputer arxasında eləşib asanlıqla tapar, oxuyar və faydalanar, əgər faydası varsa. Yəni, sadəcə o pullar qəzeti əldə saxlamağa, bayaq ki, dediyim, azadlığı təkləməyə bilə deyək, onu bəlkə də daha dəqiq ifadə olar, təkləməyə xidmət edən qrantlardır. Yəni, əslində kütləvi informasiya vasitəsi, o dövlət dəstəyi fondunun missiyası tamam başqa idi. O qəzetlərə subsidiyalar vermək, qəzetlərin kiminsə insarından çıxarmaq, qəzetlərin müstəqilliyini inkişaf elətdirmək baxımından missiyası ilə yaradılmışdı, amma zaman göstərdi ki, əslində qəzetləri cilovlamaq, əl altında saxlamaq üçün fəaliyyət göstərir hazırda. Qəzetlərin çöktürülməsi, ümumiyyətlə, mətbuatın çöktürülməsi bəyək dediniz ki, bütün bunlar ona hesablanmış ki, qəzetlər çöktürülsün, xüsusilə də Azadlıq qəzetini yönəlib bütün bunların əksər hissəsi. Qəzetlərin çöktürülməsi niyə hökumətin maraqlarına xidmət etsin ki? İstəmir. Ölkəni korrupsiya bürüyüb, rüşvət xorluq bürüyüb, istəmirlər ki, baxmayaraq ki, çox adam xəbərdardır, amma detallı şəkildə faktlarla yazılan yazılar onların özlərinin də, yəni o xeyli gizlinləri var, o gizlinlər qəzetlər vasitəsilə, həm bu yazılar vasitəsilə açılır ki, o gizlinlərin açılmasını istəmirlər, sadəcə sadə səbəb budur. Üzr istəyirəm, büdcə uğurluqları, uğurlanan pullar gizli qalsın. Yəni, bütün bunlardan heç kimi xəbər olmasın? Heç kimi xəbər olmasın, təbii. Amma internet əsrində yaşayırıq. İnternet əsrində yaşayırıq, düzdür. Amma indi internetdə də o, yəni, hamı əl çatan deyil axı. O problem də var. Regionlarda bu günləri internet o səviyyədə deyil. İstər elə şəhərin özündə də, yəni, deyirik ki, çox adam, məsələn, deyə bilərsiniz ki, internet klublar var, gedə bilər. İnternet klublarının da bilirsiniz ki, missiyası nədir? Gənclər, hansısa oyunlar, əyləncə. Başqa, yəni, o ənənəvi, deyək ki, qəzet oxucuları var ki, onlar elə
istəyirlər ki, qəzetdən oxusunlar. Amma etiraf edək ki, artıq internet saytları, ümumiyyətlə, belə deyək, internet resursları, internet mediası artıq qəzetçiliyi önləyib. Və sizin də saytınız var, kifayət qədər yaxşı baxışı olan saytınız var, yəni orada da fəaliyyət göstərirsiniz. Amma bu internet resurslarından belə digər saytlar özlərini dolandıra bilirlər. Amma yenə də Azadlıq qəzeti və yaxud Azadlıq qəzetinin saytı özünü dolandıra bilmir. Bunun səbəbləri nədir? Bunun səbəbləri menecerliyə gətirməyəcəm. Çünki dediyim kimi bizim dövlət bizə imkan vermir ki, qəzet əməkdaşı olaraq, qəzetin əməkdaşları o menecerin yaxasından yapışsınlar ki, sən işi düzgün qurmursan. Sadəcə səbəb var. O dediyiniz saytların əksəriyyətində reklamlar verilir. Azadlıq qəzeti o reklamlardan məhrumdur. Bugün Azərbaycanda kifayət qədər reklam bazarı var. Ən azı telekanallarda biz bunu görürük. Müxtəlif təşkilatların, qurumların, biznes strukturlarının reklamları o telekanallara, eyni zamanda o dediyiniz saytlara yol tapır. Amma Azadlıq ondan da məhrumdur. Məhz elə həmin o müxalif mövqeyinə görə, həmin o yazılara görə Azadlığa kiminsə reklam verməsi qadağandır. Yalnız nadir hallarda olur ki, müxtəlif beynəlxalq təşkilatlardan ola bilər, səfirliklərdən ola bilər. O da damla. Damla. O belə çıxır ki, reklam da qəzetçilik reklamı, yəni sayt reklamı da internetdə, daha doğrusu Azərbaycanda monopoliyadadır. Təbii, təbii. Mən indi bu yox, biraz qabaqdan misal çəkim. Bizim, mən öz təcrübəmdə olub, baş redaktor olduğum vaxtlarda bizə reklam vermişdi bir təşkilat. Qəzetdə də reklam getdi. Bir müddətdən sonra bu zəng elədi ki, xahiş edirəm, pul da köçürülmüşdü. Pulu da istəmirik sizdən. Reklamı da dayandırın. Prezident aparatından bizə zəng elədilər ki, siz dəli olmuşsunuz ki, o qəzetə reklam verirsiniz. Yəni, siz dedi, onu dayandırmasınız, mənim biznesim məhv olur, onun axırına çıxacaqlar. Xahiş edirəm, onu dayandırın, pul da istəmirik. Yəni, belə, yetərincə belə faktlar var ki, o indi də davam edir. Maraqlıdır, pulu qaytarmışdınız. Xeyr, qaytarmamışdıq. Yaxşı ki, etiraf edirsiniz. Yox, təbii, orada, çünki pulu verənlər özləri dedilər ki, qaytarmağa ehtiyac yoxdur. Bir neçə dəfə vermişdi. Dedilər ki, hesab eləyək ki, hamısını vermişsiniz. Mətbuat Şurası fəaliyyət göstərir Azərbaycanda uzun illərdir və Mətbuat Şurasının, yəqin ki, bizim yaşımız o dərəcədə deyildi. Biz onda jurnalistik ilə ciddi məşğul olmurduq, tələbəli illərimizi təsadüf edirdi. Amma sizin vaxtınızda, yəni sizin bir jurnalist kimi formalaşdığınız vaxtlar təsadüf edir ki, Mətbuat Şurasını yaratdınız jurnalistlər olaraq və əsas məqsəd də bu idi ki, mətbuatın problemlərini həll eləsinlər. Bugün Mətbuat Şurasının sədri özü artıq parlamentdə təmsil olunur. Yer gəlmişdən həm də bizim rayondan, doğulduğum rayondan deputatdır. Deputatdır artıq və eyni zamanda artıq bu yaxınlarda həm də mətbuatla yanaşı internet resurslarına da yardım etməyi belə deyək, tələb kimi, yəni bu tələbdən çıxış edib ki, istəyirik ki, internet resurslarına da yardım edək. Azadlıq qəzetinə yardım etmirlərmi? Xeyr. Yəni, münasibət necədir? Xəbəri var mı? Şübhəsiz. Yox, şübhəsiz. O yardım olmayacaq. Elə qəzetlərə yardımın bir, deyək ki, istiqamətidir o yardım. O günləri onların hakimiyyətin nəzarətindən kənarda olan saytlar var. Sadəcə olaraq onları asıl eləmək, əldə saxlamaq üçün ortaya atılmış bir məsələdir. Yəni, güman eləyirəm ki, onun heç bir effekti olmayacaq. Yəni, onlar istədiyi effekti alacaqlar. Yəni, sayt rəhbərinə hansısa miqdarda pulu ötürəcəklər və o istədikləri yazıların orada getməsinin qarşısını alacaqlar. Özün xəbəri var mı? Müraciət etmişsin mi Mətbuat Şurası? Xeyr, xeyr. Yəni, bir mənalı olaraq etmək istəmirsiniz? Yox, yox. Niyə belə düşünürsünüz ki, bəlkə bu mətbuatın problemlərini həll etməlidir sizə, bir heç olmasa sizinlə maraqlansın? Yox, gözü çıxmış qardaş məsələsi var da. Yəni, biz müxtəlif vaxtlarda bizim belə bu duruma düşdüyümüz olur. Heç vaxt bizlə elə maraqlanan olmayıb, maraqlanmayıblar Mətbuat Şurası olaraq, yaxud da o biri. Əksinə, yəni o dediyim kimi, məsələn, qrant kəsməklə çöktürülməyə nail olublar. Yardım etmək istəyənlər, dəstək duranlar var mı, Rövşən bəy? Yəni, siz redaksiyanın içində siz, bilirsiniz nə var, nə yox? Elə çox deyil, təkliflər var. Amma elə, yəni, ölkənin o durum elədir ki, indi
son devalvasiyadan sonra ümumiyyətlə əhalinin vəziyyəti ağırdı. Qabaqcı illərdə biz həmişə üz tuturduq oxuculara, onların həm qəzetə abunə olmaq baxımından, həm kimlərsə hansısa şəkildə yardım edirdi. Amma indi bugün o söz yox, müraciət olunub, amma əslində heç mən o müraciəti də biraz indiki durumda yaxşı saymıram ki, onsuz da adamların öz durumu yaxşı deyil. Amcaq, mən bildiyimə görə siyasi məhbuslardan sizə dəstək gəlir. Bəli. Xədicə İsmail mesajı ki, mənim burada yeganə aldığım, bəli, oxuduğum və nəfəs aldığım qəzet, Azadlıq qəzeti cəmiyyətə mesajını ünvanlayıb ki, xahiş edirəm o qəzetin sıradan çıxmasına yol verməyin. Eyni zamanda Tofiq Yaqublu da, bəli, Nigar xanım qızı yazmışdı öz Facebook səhifəsində ki, Tofiq Yaqublu da öz yardım payından xüsusi, bəli, pay ayırmağı xahiş edib ki, Azadlıq qəzeti üçün. Çox güman ki, yəqin ki, onlar da orada Azadlıq qəzetini oxuyurlar və o Azadlıq qəzeti vasitəsilə məlumat alırlar. Şübhəsiz, yəni indi qəzetləri izləyənlər görürlər. Bir ara bu siyasi məhbuslara Azadlıq deyilən bir plakat gedirdi qəzetlərdə, indi bu gün də gedir. O bir çox qəzetdə gedirdi. Zaman-zaman qəzetlərdən onlar yığışıldı. Yalnız indi yeganə qəzet Azadlıqda qalıb bu siyahı, o məhbusların şəkilləri. Və təşəkkür edirəm, həm yer gəlmişkən sizin vasitənizlə həm Xədicə xanıma, həm Tofiq bəyə ki, bu təşəbbüsü göstəriblər. Bilmirik, günəcə nə formada gedib çatacaq onlara, çünki onlar bizim verilişimizi izləyirik, imkanlar deyirlər. Ən azı yaxınları izləyirlər və onlar yaqın ki, çatdıracaqlar. Hər halda həmişə belə çətin durumumuzda istər Xədicə xanımla, istər Tofiq bəydən biz bu dəstəyə görmüşük. Azərbaycanda elə bir media orqanları var ki, zaman-zaman belə olub və bugün də fəaliyyət göstərənlər var ki, beynəlxalq təşkilatların yardımı ilə fəaliyyət göstərirlər. Sayt formasında və yaxud da ki, qəzetçilik formasında. Beynəlxalq təşkilatlara müraciət etmişsinizmi və yaxud da ki, beynəlxalq təşkilatların özü sizin vəziyyətinizlə maraqlanıbmı? Yəni, sizi himayəyə bir müddətli, himayəyə götürməyə istəyən hansısa bir təşkilat varmı? Və yaxud da niyə yoxdur? Yox, beynəlxalq təşkilatlardan demək olar ki, həmişə müxtəlif vaxtlarda diqqət olub. İstər səfirliklərdən də, yəni onlar qəzetin elə çətin günlərində həmişə gəliblər, baş çəkiblər, yardım gətirməyiblər, sadəcə gəlib baş çəkiblər, problemləri öyrəniblər, bizim yanımızda olduqlarını deyiblər və eləcə də çıxıb gediblər. Yəni o şəkildə. Sağ olsunlar. O şəkildə. Amma mən bildiyimə görə planlaşdırılır müraciətlər olunması ki, hansısa şəkildə qəzetin bu durumdan çıxmasına. Yeni zamanda beynəlxalq təşkilatlar da görünür, biraz ehtiyatla yanaşırlar. Müxalif mövqeyli qəzet, buna hansısa şəkildə yardım eləmək, hakimiyyət buna necə baxacaq, belə problemlər var ölkədə, bilirəm. İşçilərinizin vəziyyəti necədir? İşçilərimizin vəziyyəti xalqımızın... Açıq səhəmi qalacaq. Xalqımızın vəziyyəti kimi. Xalqımızın vəziyyəti kimi yoxsa daha ağır? Çünki xalqımızda o əhval ruhu yox. Necə əhval ruhu yox? Yəni o vəziyyətdə deyilir. Yəni biz özümüzü gözümüzdən görmürük hələ ki bunu. Yox, yəni belə çətindir. Aylarına maaş almayan adamın vəziyyəti necə olurlar? Neçə aydır maaş almayan? Təxminən müxtəlifdir, çünki maaşlar müxtəlif olduğuna görə rəqəmlər. O maaş almaqda da kimin adısa, o biraz daha qabaqdadır. Kimdə biraz maaş yüksəkdirsə, o biraz geridədir. 6 ay, 7 ay əvvəlin maaşlarını alanlarmış. Demək olar ki, özlərinin mətbuatı... Hə, zaman keçdiyicə elə bil ki, indi biz elə olacaq ki, gəlib o almadığımız maaş aya çatacaq. Yəni, demək olar ki, insanlar pulsuz işləyir. Bəli, bəli. Azərbaycan mediası barəsindədir. Mən istəyirdim danışaq, çünki mətbuatda bu son günlərin ən çox tartışılan mövzularından biri də budur. Qulu müəllimə məsələsi barəsində. Təziklər var qulu müəllimə və eyni zamanda kütləvi bir baska, yəni saytlarda müxtəlif imzalı adamları görürük ki, hamısı qulu müəllim barəsində yazırlar. Nədən qaynaqlanır bütün bunlar? Yəni, niyə insanları və yaxud da ki, hansısa bir mətbuatı, insanları hədəfləyirlər, onları sıradan çıxarmağa çalışırlar və yaxud da ki, ləkələməyə çalışırlar? Bu həmişə olub, Kamran bəy. Yəni, düz söz demək heç kimi xoşuna gəlmir. Problem həmişə yaşanıb. Üstəlik də Azərbaycan televiziyası, oranın mətbəxin bilən adam kimi qulu müəllimin dedikləri, yəni,
Ola bilər ki, mən nəsə deyərdim, amma heç bir reaksiya olmazdı. Çünki mən kənardayam, orada o sistemdə işləməmişəm, oranın içində nələr baş verir, bilmirəm. Amma oranı bilən adamın o deyək ki, sirrlərin üstün açması çox ciddi yer eləyib və üstəlik də adam bu məsələdə ağırdan bilirsiniz, o jurnalistika sahəsində çalışan adamların mövqeyidir. O, yəni, rəhbərə xoş gəlmək üçün çıxıb daha artıq təhqir eləmək, daha artıq aşağılamaq, həm keçmiş iş yoldaşını, keçmiş dostunu, keçmiş həm... Necə hesab edirsiniz? Bunlar sifarişlidirlər, yoxsa özlərini göstərmək üçün? Yox, yox, şübhəsiz ki, birbaşa sifariş var, sifariş, amma sifarişin icrasında biraz daha çox... rəhbərə yanmaq, daha çox yarınmaq, o şeylər var. Sanki bir yarışma gedir. Hayır, yarışma. Orada ancaq şübhəsiz ki, sifarişlə hazırlanmış o deyək ki, filmdir. Bununla çıxartmaq olurmu insanları, belə deyək, öz yolundan və yaxud da ki, tutduğu mövqeydən? Susturmaq olurmu? Yox, təbii ki, mən inanmıram ki, ondan sustursunlar. Sadəcə olaraq, adamlara elə acıyırsan, adamlara yazığın gəlir ki, gör hansı durumdadırlar. Əslində, bu ölkənin göstəricisidir, ölkədən jurnalistikasının hansı durumda olmasının göstəricisidir. Məsələn, o adamlar bugün orada, deyək ki, ictimai televiziyada yaxud ASTV-də çalışanlardır. Çünki hər ikisindən adamlar var orada danışanlar həmin filmdə. Onlar işləyirlər, maaş alırlar. O maaşın xatirinə onlar danışırlar, o çox adamı ağrıdan bir şeydir ki, əslində, yəni, sifarişlə, ümumiyyətlə, kimsə dalıca danışmaq düzgün şey deyil. Kimsə qaralamaq. Bəli, kimsə qaralamaq, kimsə bəli. Üstəlik də sən konkret olaraq burada rəhbərin göstərişi ilə danışmaq və biraz da o rəhbərin dediyindən də qabağa gedmək çox... Ağrıdıcıdır, bəli, təsəvvür. Təsəvvür edək ki, Azərbaycanda tutalım ki, yəni arzulamıram bunu, ancaq təsəvvür edək ki, Azadlıq qəzeti və Azadlıq qəzeti kimi qəzetlər bir qədər müstəqil olmağa, müstəqil göstərməyə çalışan saytlar, bunların hamısı yığışdırıldı. Bütün qəzetlər çöktürüldü. Azərbaycanda yalnız bir dövlətin əlində olan kütləvi informasiya vasitələri qaldı. Nə olacaq ki? Biz də yazacağı yazdıqlarımızı divara yapışdıracaq, o şəkildə xalqa nəsə çatdırdıq. Yəni, bununla işlər bitirmi? Yəni, hakimiyyət öz istədiyinə bunu çatacaq mı? Yox, təbii ki, yox təbii ki, yox təbii ki. Çünki o azad səsləri, azad sözü boğduqca onun həmişə əks effekti olur. Heç vaxt onun nail olmaq mümkün deyil, hansısa o, deyək ki, susturmağa kimsə zaman göstərib. Xədcə xanımının bu nəsi var ortalıqdır. Xədcə xanımı danışdı, həbs elədilər. Türmədən də səsi gəlir. Cəmiyyətə mesajlarını çatdırır. Yəni, susturmaq mümkün deyil adamları. Necə təsəvvür edək gələcəyimiz, Rövşən bəy? Bir jurnalist olaraq, yəni siz artıq saç ağartmışsınız və çox prosesləri görmüşsünüz. Meydan hərəkatından tutmuş bugünə kimi. Ona görə mən istəyirəm sizin tövsiyənizi deyək də, tövsiyələrinizi işləyək ki, nə qədər çəkəcək bu vəziyyət? Yeri gəmişin, Azərbaycan hakimiyyəti deyir ki, Azərbaycanda media azaddır, mətbuat azaddır, söz azadlığı var, ifadə azadlığı hörmət olunur Azərbaycanda. Azərbaycan mətbuatının ayaqda qalması üçün biz xüsusi bir fond da yaratmışıq və onlara yardım da edirik. Yəni, onlar özlərindən o qədər də belə deyək də, gördükləri işlərdən o qədər də narazı deyilir. Yəni, sizin kimi. Aydın da, Azərbaycan televiziyasından başqa nə işləmək olur ki? Bu yaxında evdə mən baxırdım, göstərdilər ki, İrandan gələn kartoflarda nəsə tapılıb və onların ölkəyə gətirilməsi qadğan edib. Elə bu günlərdə mənim yolum düşmüşdü meyvəliyə. Orada kartof satanlardan soruşdum, dedilər ki, alverimiz yaxşı gedir. Çünki ASTV-yə heç kim inanmır. Yəni, biz gətiririk də, satırıq da. Gətiririk də, satırıq da, alverimiz də yaxşı gedir. Yəni, doğrudan, gözümüzün qabağından olaraq deyirlər ki, Azərbaycanda siyasi məhbus yoxdur. Azərbaycanda söz azadlığı. Yəni, absurd şeylərdir də. Adamlar da zaman-zaman buna öyrəşiblər və həmişə onun əksini düşünürlər. Əksini qəbul edirlər ki, bu belə deyirsə, deməli, başqa cürdür.
Onlar yaxşı deyirlər, hər şey yaxşıdır. Mən demirəm ki, pis olacaq hər şey. Cuman, biz də ümid edirik ki, yaxşı olacaq. Çünki mümkün deyil. Eyni zamanda istəyirəm ki, jurnalistlərimiz mübariz olsunlar. İstər o haqq sözü deməkdən çəkinməsinlər, haqqı yazmaqdan çəkinməsinlər. Həmişə gec də olsa yerini tutacaq haqq. Mən istəyirəm bu dediklərinizlə, sonda dediklərinizlə verilişi bitirim. Təşəkkürümü bildirəm Rövşən bəy. Buyurun. Gəldiyiniz üçün, suallarınızı cavablandırdığınız üçün və ümid edirik ki, Azadlıq qəzeti bu çətin vəziyyətdən də çıxacaq və bir daha belə bir çətin vəziyyətdən düşməyəcək. Təşəkkür edirəm. Çoxsan biz də ümid edirik ki, elə də olacaq. Qonağımız Azadlıq qəzetinin redaktoru Rövşən Hacıbəyli idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.